Salam, Müzəffər Azərbaycan ordusu hərbi təlimlərə start verib. Martın 18-nə dək davam edəcək təlimlər əvvəlki təlimlərdən nə ilə fərqlənir? Bütün bu suallara həmkarım, hərbi jurnalist İlqar Mikayloğlu ilə cavab axtarmağa çalışacaq. İlqar, xoş görürsən. Hər vaxtın xeyir. Bayram mübarək birincisi. Təşəkkür edirəm, mən də səni təbrik edirəm. Bugün Real TV-nin 3 yaşı tamam olur. Və sübut olunur ki, biz də hərb kanalıyıq. Hərbi təlimləri başlayır və bizim ad günümüzə sirayət edir. Bəli, efirimizin ilk qonağı da sənsən və biz yenə də hərbi jurnalistika ilə bağlı olan hərbi təlimləri sənin dilindən şərhini işləyəcəyik. İlqar, əvvəlcə soruşum ki, Azərbaycanın hərbi qüdrətini ordumuz 44 günlük vətən müharibəsi ərzində bütün dünyaya sübut etdi. Bütün dünya Azərbaycan ordusunun peşəkarlığını gördü. Məhz bu təlimlərdə əsas diqqət nəyə yönəlib? Biraz əvvələ qayıdaq. Gəl, bizim o 44 günlük müharibəmiz plus həmin o müharibədən əvvəlki təlimlər. Müharibədən əvvəl təlimlərimizin sayı hesabı yox idi və bir qayda olaraq həmin təlimlərdə biz iri miqyaslı döyüş əməliyyatlarının təlimlərini keçirirdik. Bu təlimlərin içində müxtəlif elementlər var idi və bütün bu elementlərin hamısı vahid bir sistemə qoşulmalı idi. Həmin o vahid sistemi başlasaq sadalamağa veriliş başa çatar. Amma tək onu demək mümkündür ki, məhz həmin o sistemlərin bir yerdə qoşulması, təlimlərdə ən əsası, həmin o sistemin bir vahid mexanizm kimi işləməsi bizim döyüşlərdə qalib gəlməyimiz üçün çox ideal bir vəziyyət idi, bir şərait idi və bunu göstərdi. Söhbətdə ki, təlimlərdə hansı hədəfi bir güllədən, bir mərmidən vurmaqdan getmir. Artıq sübut olunub ki, məhz müasir hərbi əməliyyatlarda idarə etmə çox vacib rol oynayır. Bu, hətta bir manqalın idarə etməsindən tutmuş, briqadanın, ordunun idarə olunmasına qədər olan çox böyük bir sistemdə nəzərdə tutur. Və bu sistemdə, əgər sən hətta bir adi əskərin, balaca bir qrupun harada olduğunu, nə etdiyini bilirsənsə, çox böyük komandir olaraq, sən döyüşü idarə edirsən və bu döyüşün idarə etmə taktikası sənə qalib gəlməyə şansı yaradır. Biz bundan əla istifadə elədik. 44 günə sübut elədik bunu. Və müharibə başa çatdı. Müharibə başa çatandan sonra belə təəssürat yarana bilərdi ki, yenə də biz Sovet dövrünə baxsaq, 2-ci Dünya müharibəsi, Böyük Vətən müharibəsi, Sovet ordusu faşist Almaniyası üzərində qalib gələndən sonra çox böyük itkilər vermişdi öz miqyasında və ondan sonra uzun müddət hələ özünə gəlməliydi. Amma biz neynədik? Biz hərbi əməliyyatları başa vurandan sonra yenə də başladıq təlimlərə. Bu təlimlərə də hətta Müdafiə Nazirliyinin verdiyi o məlumata baxanda görürük ki, orada xüsusi bir məqam var. Antiterror əməliyyatı. Həbə bu çox vacib məqam. Söhbət nədən gedir? Yenə də dediyimiz kimi, birinci əməliyyatlardan, birinci döyüşlə bağlı bizə lazım olanları məşq elədik, öyrəndik, həyatı keçirdik, qalib gəldik. İndi Qarabağın ərazisinə baxaq. İstisna eləmək olmaz ki, düşmənin orada hələ də hansı bir silahlı qruplaşmaları var. Bilirik, dəfələrlə olub, ölkə prezidenti də bəyanat verib, Xarici İşlər Nazirliyi də bəyanat verib ki, hələ də əks tərəf razılaşmanın müəyyən müddəalarını həyat keçirmir, boyun qaçırır, bu minalanmış sahələrin xəritələrinin verilməsindən tutmuş silahlı qruplaşmaların oradan çıxarılması qədər çox məqamları özündə ehtiva edir. Və deməli, biz nə etməliyik? Yenə də sülhə, sülhü istəyiriksə müharibəyə mütləq hazır olmalıyıq. Bu o demək deyil, biz dərhal kimsə elə fikirləşək ki, aha, sabah müharibə başlayır. Yox, sadəcə olaraq hazır olmalıq. Və məhz burada artıq taktika dəyişir, antiterror əməliyyatları. Coğrafi nöqtəyi nəzərdən baxanda, relief nöqtəyi nəzərdən baxanda, taktiki nöqtəyi nəzərdən baxanda görürük ki, biz artıq ermənilərin yaşadığı ərazilərin ətrafındayıq. Hərbi nöqtəyi nəzərdən baxsaq, ermənilər Qarabağda tam mühasirədə yaşayır. Və biz heç nə demirik, yaşasınlar yenə də normal Azərbaycan qanunlarını qəbul edirlər, düzəlirlər və s. və ilaxır. Təəssüf ki, bəzi hallarda revanşist şüarlar səsləndirilir, yəni ki, bu nəzərdə tutursa. Hə, amma revanşizm bunların beynində hələ varsa, və səlam, biz silahı yerə qoya bilmərik. Bu, biz üçün ən vacib məqamdır. Həm də İlqar, xüsusilə bu təlimlər diqqət çəkir onunla ki, böyük zəfərdən 4 aydan bir az artıq vaxt keçdi və Azərbaycan ordusunun dərhal təlimlərə toparlanması, özdə 10 minə də şəxsi heyət. Yəni, bu nədən xəbər verir? Bu, ondan xəbər verir ki... Bu da ordumuzun gücü deyilmi?
Bu məsələ ona görə mən Sovet ordusunu demədim. Bu ondan xəbər verir ki, Azərbaycan ordusu 44 günlük müharibədə qüvvəsinin bir qismindən istifadə elədi. Nə qədər qüvvəmiz hələ bizim ehtiyatda idi, nə qədər qüvvəmiz hələ səfərbərliyə tam hazır vəziyyətdə idi. İstər insan resursu, istərsə texnika baxımından və bir qayda olaraq bizim bu tip hərbi əməliyyatlarımız bizim bütün ordunun gücündən istifadə eləmək demək deyil. Konkret olaraq briqada formasında götürəyək. Bir neçə briqada və yaxud da ki, korpusumuz döyüşlərdə aktiv iştirak edibsə, müəyyən ehtiyat qüvvələrimiz də var. Döyüşlərdə iştirak edən qüvvələr geri çəkilir. Plus, nəzər almaq lazım ki, biz döyüş əməliyyatlarında çox məqamların ilk dəfə həyata keçirilməsinə şahid olduq. Bunlar artıq kitablarda öz yerini tapıb. Döyüş örgədən o, hər belimin örgədən o kitablarda artıq bunlar hamısı var. Düzdür, hələ ümumi efirdən çox təəssüf, amma hələ demək olmaz. Müəyyən orada sirrlər var ki, onlar demək həddən artıq tezdir. Amma fakt, nəsə döyüşlərdə istifadə elədiyimiz taktikanı artıq təlimlərdə biz bir daha yoxlamalıyıq. Səhvimiz haradaydı? Hansı məqamlarda ola bilsin boşluğa yol vermişdi ki, o boşluğu mütləq düzəltmək, doldurmaq lazımdır. Belə eləməsəydik, belə eləsəydik nə olardı? Maraqlı məqamdır. Bütün bunların hamısı üçün təlimlər nəzərdə tutulub və təlimlər neçə gün davam edəcəksə, dinamik formada 4 gün, 1, 2, 3, 4, hələ birinci gün tutalım ki, dislokasiya yerinə çıxdıq, hazırlaşdıq və s. və ilaxır döyüş tapışıqlarını aldıq və salam, aktiv təlimlərə başlayırıq. 3 maksimum, minimum daha doğrusu 3 gün ərzində hələ bu təlimlər davam edəcək. Bir gün hələ dislokasiyaya çıxıram mən. Plus, bir qayda olaraq biz təlimləri yalnız bizə göstərilən hissəsini görürük. Poligona çıxdı tanklar, texnika, aviyyatsiya çıxdı, artilleriya vurdu. Amma bunun görsənməyən tərəfləri var və görsənməyən tərəfləri də özünü sonradan müharibədə göstərir. Bəli, yəni, qüvvəmiz, mən sənə razıyam, bəli. Hələ o, boksdan çıxan boksçu kimi deyir ki, o qalır belə dincəlir, nə yaxşı ki, döyüş qutardı. Yox, bizim ordumuza boksçu nöqteyi nəzərdən baxanda bir iki, ikinci döyüşə bu dağa çıxa bilərəm. O məqamdır. Yuqar, bir qədər əvvəl sən idarə etmədən danışdın. Şübhəsiz ki, bütün sahələrdə idarə etmək çox mühüm bir amildir, orduda xüsusilə. Amma Azərbaycan hərbçilərinin sabahlılığı da xüsusilə diqqət çəkir. İdarə edənlər və icra edənlər. Yəni, icra edənlərin peşəkarlığı xüsusilə diqqət çəkir. İstəyir təlimlərdə, istəyir 44 günlük vətən müharibəsində. Bu barədə nə deyə bilərsin? Bax, bizdən əvvəl müharibələr olub və biz bir qayda olaraq dünyada baş verən bütün o hərbi əməliyyatların hər birindən nə isə öyrənirik. Və yüksək texnologiyalar istədik, istəmədik söhbətindən istifadə eləmirəm, istəyərək artıq bizim həyatımıza çox güclü daxil olub. Ölkə prezidenti özü də deyir ki, 4-cü sənaye inqilabı. 4-cü sənaye inqilabı hələ o demək, tək o demək deyil ki, biz drondan haradasa mülki məqsədlərlə istifadə eləməliyik. Notebookdan, kompüterdən, internetdən, ümumi şəbəkədən yalnız və yalnız yazmaqda və yaxud da kiməsə mail göndərmək isə yox, ordunun özü artıq 4-cü sənaye inqilabının tərkib hissəsidir. Düzdür, sənaye və ordu bir balaca uzlaşmır, amma yüksək texnologiya və ordu çox gözəl uzlaşır. Və bu uzlaşma bizim orada özünü super göstərdi. Biz artıq 1-ci Qarabağ müharibəsində olduğu kimi rasiyanı götürüb filan kəs, mən filan kəsəm işləmir. Filan kəs, mən filan kəsəm, eşidirsən məni, başa düşdün, artıq bu yox idi. Konkret olaraq filan kəs, filan şey, filan şey, filan şey. Və bu onlayn formada gözləmədən artıq hansı bir rabitə var ya yoxdur, bütün bunların hamısı artıq qaldı kənarda və məhz həmin idarə etmə, yüksək texnologiyalar ordumuzun həyatına elə sirayət elədi ki, hətta ən kiçik qruplardan belə çox yüksək rütbəli zabitlərin harada və nə etməsindən birbaşa xəbəri var idi. Bu özünü ordunun bir çox qoşun növlərində göstərdi. Dövlət Sərhəd Xidmətinin əməliyyatlarında, Müdafiə Nazirliyinin tabiçiliyində olan qruplarda, xüsusi təyinatda, ümumiyyətlə, pilotsuz dronlar, bu artıq ən yüksək səviyyəydi ki, onlar da necə işlədilər və zabitimizin leytinantından tutmuş ta ki, ən yüksək rütbə zabitlərinə qədər hər birinin artıq həqiqətən də çox peşəkar olmasından xəbər verir. Bilib eləmək bir kənara, yüksək texnologiyaları bilib, onların ən incə məqamlarından istifadə eləmək, bu tamam başqa məqam idi ki, ondan da istifadə elədik biz. İlqar, bilirik ki, təlimlərdə bir çox silahların, bir çox texnika və adamlıqların idarə olunması da sınaqdan keçirilir və nəzərə alsaq ki, Ali Baş Komandan dəfələrlə bəyan etdi, bu ilin əvvəlində də bir daha bildirdi ki,
Hər il olduğu kimi, məhz 2021-ci ildə də Azərbaycanda ordu quruculuğu, hərbi təminat, prioritet məsələdir və ilk növbədə ordu quruculuğuna xüsusi önəm verəcəyik. Sən az əvvəl rəqəmsallaşmadan danışdın, idarə etmədən danışdın və pualları qeyd etdin. Bundan sonra Azərbaycan ordusu hərbi potensialını hansı istiqamətdə genişləndirəcək? Yəni, arsenalına daha nələri əlavə etmək daha yaxşı olar. Nəyə görə deyirəm? Çünki sən keçən ay, xatırlayıram, Abu Dhabi'də oldun, silah sərgisində oldun. Azərbaycan da o sərgidə müvəffəqiyyətlə iştirak etdi. Bizə necə maraq göstərdilər bizim silahlanmaya və biz nələrə maraq göstərdik? Bax, fakt etibarilə yəni. Yeni Azərbaycan partiyasının qurultayında ölkə prezidentinin çıxışında sırf mənim üçün hərbi nöqtəyə nəzərdən baxıram, bir məqam var idi ki, 22-ci əsr müharibəsinə hazır olmaq. Bəli. Bu demək deyil, biz durmadan hələ gecə gündüz müdür. Sadəcə olaraq hazır olmaqdan söhbət gedir. Əgər biz 21-ci əsrin ən yüksək texnologiyalarına istifadə edib, döyüşüb, qalib gəlmişiksə, sabah bilmirik də nə ola bilər, hazır olmalıyıq. Və deməli, 22-ci əsrin texnologiyalarına artıq bizim ordu başlayıb addım atmağa. Bu özünü, bəli, həmin o Abu Dhabi silah sərgisində çox gözəl göstərdi. Söhbət nədən gedirdi? Bizim müdafiə sənayesi nazirimiz və biz mütəxəssislərimiz durmadan həmin o müdafiə sənayesinə gəlmiş müxtəlif ölkələrin texnologiyalarına baxırdı. Nə mümkündür, nə eləmək olar, nəyi alsaq daha yaxşıdır. Prezidentin dediyi bir məqam da var idi. O həm də tapşırıqdır. Biz ən müasir silahları almalıyıq. Və Abu Dhabi silah sərgisi bizim üçün çox gözəl bir variant idi ki, bəli, baxa görə daha nələr var? Biz filan şeyləri aldıq, amma hər elementar götürək də bu fincan. Bu fincanın yalnız bir qulpu var. Silah istehsalçı fikirləşir ki, mən bunun üstündə, daha doğrusu bu fincan istehsalçı fikir, mən buna ikinci bir qulpu qoysam, bu daha rahat olmazmı? Və silah da elədir. Mən bugün bu dronu bıraxdım. Bu dron filan-filan şeyləri eləyə bilir. Mən bu drona başqa elementləri əlavə eləsəm döyüşdə daha rahat olmazmı? Bax, həmin o daha rahat olmazmı məqamı ki var, bizimkilər, istər ordu, istər müdafiə sənayesi nazirliyi, ümumiyyətlə silahla məşğul olan hər bir şəxs daha nələr ola bilərdən çox bərk tutur. Və həmin o məqamlardan çox gözəl istifadə edir. Təsvirlərdə elementar baxırıq da hərbi texnikanı göstərirlər, amma bu hərbi texnikanın üstünün modernizasiyası, silah kompleksləri, müdafiə sistemləri, müxtəlif ağla gələ bilən və ağla gələ bilməyən sistemləri texnikanın, hətta şəxsi heyətin belə üstünə yığmağına onu daha yüksək səviyyəyə qaldırırsan. Biz fantastik filmlərə baxanda görürük də, o əskərin burası nəsə var, silahın üstə nəsə var, amma fakt onların hamısı bugün reallıqdır. Və sabah, əgər bizim əskərimiz hansısa əməliyyatlarda iştirak edəsə və onun üstünün avadanlığına, ləvazimatına baxıb sən kiborg təsəvvür eləsin, təəccüblənmə. Bu, ola bilər və olacaq. İlqar, təcrübə mübadiləsi də çox önəmlidir ordu quruculuğunda, ordunun inkişafında, hərb sahəsinin inkişafında. Xatırlayırsanız, ötən ay Azərbaycan hərbçiləri qardaş Türkiyə ilə Qarsda, səhv etmirəmsə, böyük bir təlimlərdə iştirak etdilər, müvəffəqiyyətə də başa çatdı. Daha hansı ölkələrlə hərb təcrübəsini bölüşmək yerinə düşərdi? Bəli, Türkiyə özünün müəyyən hərbi əməliyyatlar həyat keçirir. Aydın məsələdə istər cənub, xəritəyə baxanda cənubu nəzərdə tuturamdır. Ondan sonra, məsələn, Pakistanın özünün çox böyük döyüş təcrübəsi var. Çox. Biz arada bir bizə məlumatlar gəlir. Yeri gəlmişkən, Pakistanın qərargah rəisi qeyd etmişdi ki, bizim birgə hərbi təlimlərin vaxtı artıq yetişir. Niyə? Çünki onlar da gördülər ki, biz döyüşdük. Onlar gördülər, biz hansı istiqamətdə və hansı reliefdə döyüşdük və qalib gəldik. Və Pakistan ordusuna çox maraqlı ki, Azərbaycan necə qalib gəldi? Və bu təcrübə mübadiləsi mütləqdir. Və ona görə də ola bilər, istəyənən, hətta döyüşməyən, amma militarist ölkələr də var ki, müharibə eləmir. Amma çox güclü silahlanıb. Və onların özlərinə də istər bizim təcrübəmiz, istərsə başqa ölkələrdən aldığı təcrübə çox maraqlıdır. Və ona görə də bizi ilə əməkdaşlıq etmək istəyən, istənilən ölkə ilə hərbi təlimləri həyatı keçirmək mütləqdir. Mən öz aləmimdə, yenə də deyirəm, mənim üçün çox maraqlı olardı böyük ölkələrin təcrübəsi. Çünki onların döyüş taktikası kiçik ölkələrin döyüş taktikasından fərqlənir. Bilirsən niyə? Şurasında da ki, mən həqiqətən o baxmışam və daha doğrusu baxıram, böyük ölkələr hərbi əməliyyatlara mümkün qədər az canlı qüvvə və yüksək texnologiyaları cəlb etməklə döyüş əməliyyatlarını aparır. Və bu, biz üçün çox sərfəlidir. İnsan resurslarımızı mümkün qədər çox qoruyaq,
texnologiyadan istifadə edirik. Bu NATO standartı deyil mi yeri gəlmiş? Bu standartdan artıq bütün dünya istifadə edir. Ona görə NATO bunu tətbiq elədi və NATO'nun tətbiq elədiyi bu standartlar bir sıra ölkələrdə hərbi əməliyyatlar vaxtı keçirildi və sübut olundu ki, bu normaldır. Sən insan resursunu qoru, amma texnologiya problemdir, texnologiyada istifadə edir. Minimum itki. Hə, maksimum nəticə. Ondan biz istifadə eləməliyik və bunun müqabilində bizim öz texnologiyamızın səviyyəsi başlayır atmağa. Bizim adi əskərimizdən tutmuş adi mülki insana qədər texnologiya olan münasibəti dəyişir. Fikir ver, hamı bu dəqiqə drondan danışır. 2 il bundan qabaq, 2 il yox, keçəndir. Keçənin payızında, deməzim, hər halda yazında drondan danışan var idi, yox. İndi hamı drona belə baxacaq, fantastikadır bu. Amma tək dron da deyil, daxı, məsələn. İnsan faktoru həmişə mənim üçün birincidir. Dron özü yerdən qalxmayacaq, dronun özünü sən düzəltməyəcəksən, dronun özü kamerada nəyəsə çəkib göstərməyəcək. Süni intellekt, bəli, artıq yavaş-yavaş gəlir və bəs süni intellekt bizim ordumuz üçün, həmin o əvvəl verdiyin sualın cavabına gəlirəm, bizim ordumuzun növbəti mərhələsidir. Məs süni intellekt artıq bu təsvirlərdə gördüyümüz tankları, BMP-ləri, artilleriyanı, aviasiyanı idarə eləmək üçün nəzərdə tutulmuş bir sistemdir. Bir neyron sistemidir ki, neyron səviyyəsində olan həmin o intellekt şəbəkəsi artıq döyüşə girməli, daha doğrusu girir də yoxlayırlar bunu. Düşmənin və öz əskərinin kimin olduğunu özü müəyyənləşdirir. Onu öldürüb yoxsa yaralamalıyam, onu müəyyənləşdirir. Təsəvvürə haraları gedir, çıxırıq mı? Və bu ərazini tutmaq üçün mənə daha nələr lazımdır? Bu süni intellekt artıq bütün bunların hamısını orada özü həll edir. Bax, onda həqiqətində görürsən ki, sənin işin nə qədər rahatlaşır və ən əsası, sən öz insan resurslarını qoruyursan. Bizə ən vacib olan bir dəqiqə budur. İnsan resursunu da qələbəyə aparan ilk növbədə ruh. Ruh. Ruhunun yüksək olması. Hə, onu biz veririk. Bəlli məsələdir ki, məhz döyüşkənliyimiz, vətənpərvərliyimiz, bizim torpaqlarımızın işğaldan istənilən halda azad etmək istəyimiz, ümumiyyətlə öz vətənimizi daim və daim qorumağımız, bütün bunların hamısı bir yerə cəmləşir. Və bunun müqabilində sənin beynin başlayır sənə növbəti mərhələlərdə nə etmək olar sualının cavablarını bir-bir verməyə. Bax, bunu biz eləyirik, hər şey qaydasında və sübut da olundu ki, biz eləyirik onu. Hər halda PUBG nəsli müharibədə qalib gəlirsə, mənim sözüm yoxdur. Belə də olmalıdır. Allah bütün hərbçilərimizi qorusun. Amin. Azərbaycan hərbçiləri həqiqətən dastan yazdı 44 gün ərzində. Yenə təkrarlayıram, bunu bütün dünya gördü. Döyüşə getdiyim bir şəxs ki, mənim olaraq paxıllığım tutur. Həqiqətən deyirəm. Amma sən də döyüşürün informasiya cəhbəsində, İlqar. Belə, təşəkkür edirəm, İlqar. Suallarımı cavablandırdınız. Biz, həmkarım, hərbi jurnalist İlqar Mikayloğlu ilə Müzəffər Azərbaycan Ordusunun hərbi təlimləri barədə danışdıq. Hələlik.